Zəngəzur istiqamətinin ümumiyyətlə delimitasiyanın başlaması məsələsi, mən hesab edirəm ki, Paşinyan təbii ki, düşünür ki, o istiqamətdən başlayacaq və onlar əsas, xüsusən o Göyçək istiqamətində və Qaragöl istiqamətində onlar daha çox oranı düşünürlər. Niyə görə? Çünki zamanında sərhəd toqquşması zamanı Azərbaycan ordusu oradakı bütün hakim yüksəkliklərin hamısına nəzarət ələ götürüldü. Xüsusən Laçın istiqamətində və Göyçək istiqamətindəki yüksəkliklərin demək olar ki, bütün hamısı Azərbaycan ordusunun nəzarətinə keçdi. Və Ermənistan tərəfi təbii ki, o zaman da bildirirdi ki, Azərbaycan onların ərazisinə daxil olub filan. Amma məsələ ondadır ki, orada əməliyyat, düzdür, əməliyyatla bağlı təbii ki, Azərbaycan tərəfi də itkilər verdi, problemlər çox oldu. Amma burada önəmli olan bir məsələ var idi ki, Azərbaycan tərəfi heç bir yaşayış məntəqəsinə daxil olmadı. Və önəmli olan xəritələr məsələsinə gəldikdə isə, bu xəritələrin bir çoxunda Azərbaycanın ümumiyyətlə o məlum o sərhəd toqquşmasından apardığı əməliyyatdan sonra o bütün istiqamətlər demək olar ki, xəritələrə uyğundur. Yəni Azərbaycanın istədiyi səviyyədədir. Və hətta Azərbaycanda bir çoxları hətta rəsmi şəxslər də bildiriblər ki, Azərbaycan tərəfinin hətta xəritə üzərində olmasa belə Azərbaycan tərəfi özünə bu fer zona da yarada bilər və yaxud da ki, bu yöndə addımlar da ata bilər. Amma burada bir məsələ var. Məsəl üçün o istiqamətdə delimitasiya məsələsini başlamamışdan əvvəl digər dörd kənd məsələsi var faktik olaraq ortalıqda və bununla bağlı hansısa bir addım atılmır. Və əsas məsələ odur ki, mən düşünürəm ki, elə istiqamətlər var ki, orada sərhəddin, ümumiyyətlə delimitasiyanın aparılmasında problem olmayacaq. Amma Kəlbəcər istiqamətində, Laçın istiqamətində və yaxud da ki, elə konkret dediyim Göyçə istiqamətində bu istiqamətlərdə problemlər olacaq. Çünki Azərbaycan tərəfinin də iddiaları var və bu demək deyil, təkcə erməni tərəfinin iddiaları var. Yer gəlmişkən, məsəl üçün 92-ci ildəki xəritələr var. O zaman 92-ci ildə ümumiyyətlə Laçın rayonun ərazisi ilə bağlı bir xəritə əlimizə keçmişdi. Məlum olur ki, Ermənistan tərəfi o xəritəni, yəni kolxozlar və yaxud da ki, salxozlar zamanında hansısa bir formada adlar vasitəsilə keçiriblər öz əllərinə. Yer gəlmişkən, Laçın istiqamətində həmin xəritələrə görə iki dənə anklav var. Məsələn, Azərbaycanın orada iki dənə anklav var. Onların belə, yəni Azərbaycan tərəfinin əli bu məsələdə hesab eləmirəm ki, zəifdir. Əslində, Azərbaycan tərəfinin əli daha güclüdür və bunları həyata keçirə bilər. Amma Ermənistan tərəfi ümumiyyətlə bu məsələdə oynayır sanki. Bir tərəfdən Azərbaycanı atəşkəs, Azərbaycan rəsmi olaraq bildirir, atəşkəs pozulur. Bir tərəfdən Müdafiə Nazirliyi bunu yalan informasiya olduğunu deyir. Sonra Paşinyan deyir ki, mən əmr verməmişəm. Digər tərəfdən Ermənistan tərəfi Azərbaycana hansısa bir Azərbaycanın iki tərəfli bir hansısa bir formada bu atəşkəsin araşdırılması məsələsini müzakirəyə çıxır. Avropa İttifaqından da dərhal buna dəstək gəlir. Yəni, görünən odur ki, Ermənistan məsələsi, sülh məsələsində və digər məsələlərdə bu məsələni, prosesi uzadacaq və qısa zamanda, yaxın zamanda real nəyinsə baş verəcəyini açıq mən gözləmirəm.